Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz həyətimizdə olacaq. Bugün də bizim həyətimizdə gördüyünüz bax, bu üç baş xırda buynuzlu qurban niyyətindən heyvanlar kəsiləcək. Bizim xeyriyyə işlərimizə 3 ildən artıq bir müddətdir maddi yardımlar edən, xüsusən də qurbanlar kəstirən Amerikada yaşayan xeyriyyəçi əmimiz tərəfindən. Allah əmimizin qurbanını qəbul etsin, inşallah. Nə niyyəti, nə arzu, nə istəyi var, Allah o arzuya, o istəyə çatdırsın, inşallah. Dəyərli dostlar, əminin bizdən xahişi odur ki, qurbanlıq heyvanımızın ətlərini təsərrüfatda çalışan insanlara verək. Biz də bunun üçün axşamdan zəng vurmuşuq briqadalara. Allahın izni ilə birinci, yox ikinci çəkilişimizdə görəcəksiniz ki, biz aparıb hansı işlə, hansı şəraitdə əziyyət çəkən, pul qazanan insanlar üçün bax, bu heyvanlarımızı ətini pay edəcək. Hər bir dəyərli izləyicimizdən dönə-dönə xahişim olar ki, hər kəs videomuzda yazsın ki, Allah əmi qurbanlığı qəbul etsin. Videomuzu bəyənin, paylaşın ki, daha çox insanların çəkilişlərdən xəbəri olsun. İnşallah ayın 19-unda yenə qurbanlarımız olacaqdır. Özünüz baxıb, görüb, şahid olacaqsınız. Gəlir, promoy pəyə salın. Arabanı çıxardı oradan sən. İkisini pəyə... Uy, uy, uy. İkisini pəyə sal, birini kəsilsin, bir-birini görməsin. Ha? Allah. Ne biliyor Allah günahımızdan çıksın. Gözde Ruslan arabanı çıksın. Aç kendini as beni düşür. Tamam ona par Ruslan. Abim bana bakın. Day o zibil yerine. Bunu da orası al. He bunu da orası al. Bir-birini görməsin də, kəsilənlər görülməsin. Kəsilən heyvan. Hə. Bunu da şəhər qadanam. Birbaşa apar. Nə apar? Qəssapxanaya. Heylə heylə ötülür. Dəymə, dəymə. Mərim. Yox, yox, özüm düzəldəcəm. Sağ ol qardaş, sağ ol, sağ ol. Uca Allahımız əminin nə niyyəti, nə arzusu var, ona yetirsin inşallah. Amin. Ki sən də sağ ol, Allah sənin də heyvanına, malına bərəkət versin. Allah qəbul eləsin. Sağ ol qardaşım, sağ ol. Gələcəm, kömək eləyim. Bir dənə onu kömək elə ki, oradan keçməyə başına dönərəm. Bir dənə oradan keçməyə kömək eləyərdim. Bəli, dəyərli izləyicilər, qadiyyadı kişi də gəldi. Allah qaryadı kişində eldən obadan əski etməsin. Sağ ol, sağ ol. Əmi Amerikadan qurbanı kəstirir. Bunu da sizə bir 10 səhliyərə, 10 sənə. Sağ ol, sağ olsun. Allah əvəzin versin. Allah qaryadı. Kontur pulu göndərsin. Sağ olsun, Allah köməyəndə dursun. Bu böyük puldur. 10 manat deyəndə bu olmasa da olur. Amma bu bizim üçün çox böyük puldur. Sağ olsun. Sağ olun. Allah, Allah, Allah əlinizi qolunuzu ağrıtmasın inşallah. Allah qəbul eləsin. Sağ ol, var ol. Yəni, bu vəziyyətdə ki, bu insanlar ya da salıb bayram qabağı, Allah milyon dəfə vəzir versin. Amin. Amin, amin inşallah. Buyurun, Allah qəbul eləsin. Yaxşı, süt tonu olmasın. Para şoku üstündə. Anlıyor. Kurban eti təmiz olmalıdır, təmiz. Çoxdur. Allah qəbul eləsin. Amin olsun.
sığınamış üç defa da yuva ayrılır için. Bunu bağlasın. Buraya gel. Yağışta bir insanı. Evet, bu. Bu sen ye hala ye. Burada son. Son üstü. Dən ses. Başını çıxsın. Başın üstə qoymuşuq ki, şey batmaz. Boynu bulaşmaz. Təs çıxardım. İkinci heyvanımızı da kesinlikle Allah'ın izniyle. Allah kabul etsin. Karayakışı kesen için ben şah kabul edeceğim. Allah kabul etsin. Allah kabul etsin. Gördüğünüz gibi izleyiciler, artık birinci heyvanımızın sesidir. Çok güzel bir hafta çıkarttı. Allah kabul etsin. Allah kabul etsin. Her de güzel. Yağını taktık.
Efendim hoş gelmişsin. Sağ olun. Sağ ol. Allah sabır eylesin. Sağ ol. Amin. Ya bugün cebana geç hayvanlardı. Allah kabul etsin. Amerika'dan kestirir. Bunu kestirir. Oğlu. Amerika'da yaşayan adam. Allah kabul etsin. Allah kabul etsin. Allah Teala bu mahalleden de tezgahla başa çatsın. Ukrayna'da giden mahalleden. Allah hemen de ne arzuları var ona çatsın. Amin inşallah. Bırakın ulanı. Süper Değerli dostlar, əziz qardaşlar, artıq üçüncü heyvanımız kəsilir. Allah hər bir kəsilən qurbanlıq heyvanımızı qəbul etsin inşallah. Amin. Hər kəsdən xahiş edirəm videomuzu bəyənin, videomuzu paylaşın ki, bax, bu kimi gözəl xeyriyyə işlərimizdən daha çox insanlar xəbərdar olsun. Buyur qaryadı kişi. Allah qəbul etsin. Amin, amin inşallah.
var. Saçalama gördüm. Saçalama. İşleyen nerede görüyorum? Kırıltıyla. Traktör, drabuk. Ha ha ha. Yemüden. Yemüden. Sansa satım sağa deyib ki, hə. Pambığı yığıb maşına çəkib yığıb və pambıq gəlib 1 ton. 1 ton o Məmmədin zadın vaxtında. Onun pambığının pulun deyib aparıb savoda verib gətirəcəklər. O da götürüb gedib gətirib verməyib, pul zad verməyib. Bir gün bunu bir də bundan qabaqlaşanda çıxardıb buna yığım haqqım verir. Pambığı elə bil onda bir qız qalasına yığırdılarsa, kül olsun. Məmmədə elə bir satırdılar. Yəni bir deyib, bəs bu niyə belə deyib, yığım haqqım verir. Mənim öz pambığımdır. Onunla da daha söhbət bağlandı, getdi. Sağ ol, neçə oldu Rusun? Sağ ol. 11.51. 11.51. Deməli 12-yə qalıb. Dəyərli izləyicilər, əziz qardaşlar, bugün iki işimiz, yəni əvvəlki işlərdən çoxdur. Yəni heyvanımız 3-dür, həm də böyük heyvanlardır. Təxminən 30 kiloqramlı heyvanlardır. Yəni 90 kiloqram ətdə bunu doğrayıb paketləmək, həm də bunu aparacaq biz Ağdam rayonunda təsərrüfatda çalışan insanlara verəcək. Bunun hamısını bir video yığmaq gec olacaq. Həm video uzun olub videonu efirə verə bilməyəcəyik, həm də birinci videomuz olmayacaq. Onun üçün qərara gəlirik ki, birinci videomuz bu olsun. İkinci videomuzda isə ətin doğranmağı, paketlənməyi və gedib təsərrüfat işçilərinə çatmasına qədər ikinci çəkilişimizdə görə bilərsiniz. Hər bir izləyicimizdən xahiş edirəm ki, çəkilən videolarımızı baxarkən bəyənin, paylaşın ki, bu kimi gözəl xeyriyyə işlərdən digər insanların da xəbəri olsun. İnşallah ayın 19-u, 18-i
yardımlar olacaq. Şəmkirli Adlenya balamızın da adından iki baş qurban kəsiləcək və Qubalı qardaşımız da iri boynuzlu heyvan qeyd edir ki, alıb ehtiyacı olan ailələrə yardım edərsiniz. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, paylaşın dostlar, qardaşlar. Sağ olun, var olun, Allahdan, Allah hamınızdan razı qalsın inşallah. Amin. Allah qəbul edəsin. Adların gərək çəkim götürüb dəftər qələmi. Heç insan unudarmı pis günləri dərdi qəmi. O qədər ailələrə köməkdir əmir xanəmi. Verək Allah əvəzin sağ canatan yırıq səni. Sən iftixarsan Azərbaycanatan yırıq səni. Layiq sən elə bu cür nə atsanatan yırıq səni. Emini nəcurunu da hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər həftə pul göndərir, çox insana örnək olur. Ay emin sən layiq sən atsan atan yürüb səni. Sən iftixarsan Azərbaycan atan yürüb səni. Layiq sən elə bu